Müsahibim Ana Vətən Partiyasının sədri Fəzail Ağamalıdır. Studiyamıza xoş gəlibsiniz. Təşəkkür edirəm. Bugünkü mövzumuz dövlət müstəqilliyinin bərpasının 20 illik yubileyi ilə bağlıdır. Birinci bayramınız mübarək, təbrik edirəm. Mən də sizi və sizin təmsil etmiş olduğunuz o televiziya əməkdaşlarını, eyni zamanda çox hörmətli və dəyərli xalqımızı səmimi qəlbdən təbrik edirəm. Bayramları mübarək olsun. Bu bizim üçün son dərəcə əziz və dəyərli bir bayramdır. Siz düz 20 il əvvəl dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbulu zamanı hərəkatın üzvü olubsunuz. Necə xatırlayırsınız? Əslində bu hərəkatın mən deyərdim ki, mənbəyi Azərbaycanın tarixi keçmişinə söykənirdi və doğrudur, 1918-20-ci illərdə fəaliyyət göstərən və Sovet ordusu tərəfindən süqutuna fərman verilən Azərbaycan Xalq Cumhuriyyətindən sonra da Azərbaycan xalqı hər zaman müstəqillik uğrunda düşünüb və bu yolda ayrı-ayrı tarix faktlarında bəllidir ki, çox böyük repressiyalara məruz qalıbdır. Azərbaycanın çox görkəmli ziyalıları, aydınları Sovet dövlətinin, kommunist rejiminin ən müxtəlif təzyiqlərinə, təqiblərinə məruz qalıb sürgünlərdə həyatlarını dəyişiblər və deyərdim ki, bütün bunlara baxmayaraq yenə də Azərbaycan istiqlalı hər zaman Azərbaycan xalqını düşündürən başlıca məqsəd olubdur. Və 1990-cı ilin 20 yanvar faciəsindən sonra, 20 yanvar qırğınından sonra Azərbaycanda fəaliyyət göstərən ümumxalq hərəkatı mahiyyət etibarilə milləzatlıq hərəkatına çevrildi. Tamamilə artıq 20 yanvardan sonra bir məna olaraq Azərbaycan xalqı Sovet imperiyasından çıxmaq məqsədini qarşıya qoydu və bütün bunlar nəhayət gətirib 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycan xalqının iradəsinə uyğun olaraq, iradəsinin məntiqi nəticəsi olaraq müstəqillik haqqında Konstitusiya aktının qəbulunu çıxartdı. Amma bu yolda çox hamar olmayıbdır. Mən son dövrləri, məsələn, xatırlayıram. Deyək ki, 20 yanvardan sonra Etibar Məmmədovun həbsi, Xəlil Rıza Ulutürkün həbsi, Rəhim Qaziyevin həbsi, belə desək, müxtəlif Nemət Pənahlının həbsi və onlar ölkədən də qaçıb getmişdilər, sonra qayıtdılar, gəldilər. Bu bayrağı qaldıran o Bəxtiyar var idi. Bəxtiyarın həbsi ən maraqlısı odur ki, Bəxtiyarı o vaxtı bayraq üstündə həbsə göndərən hakim indi də Azərbaycan məhkəmələrində hakim işləyir. Necə baxırsınız? Yəni, bax, bu yolda bizim itkilərimiz də çox oldu. Ermənistandan qaçqınlar 300 mindən yuxarı qaçqın gəldi. Mən hər zaman bu fikirdə olmuşam, indi də bu fikirdəyəm ki, hər bir millətin milləzatlıq mübarizəsi çətin, ağır və mən deyərdim ki, çox ziqzaqlı və hətta biraz da daha dəqiq desək, əzablı və işgəncəli yollardan keçir. Unutmaq olmaz ki, Sovet imperiyası əslində nəyin hesabını olsun özünü qoruyub saxlamağa çalışırdı. Bu bir mənalı belədir. Sona qədər Sovet imperiyasını qoruyub saxlamağa çalışan bir ölkə əgər bu imperiyanın dağıdılmasında çox mühüm rol oynayan Azərbaycana çox ciddi dərslər verməli idi. Bunun üçün o 1990-cı ilin 20 yanvar faciəsini törətdi. Ondan sonra mən deyərdim ki, Azərbaycan xalq hərəkatının fəallarının demək olar ki, hamısına qarşı böyük repressiyalar oldu. Onların içərisində həbs olunanlar da oldu, onların içərisində uzun müddət gizlənmək məcburiyyətinə qalanlar da oldu. Onlardan da biri mən idim ki, mən yeri gəlmişkən demək istəyirəm ki, deməli, baş vermiş olan hadisədən sonra, yəni 1990-cı ilin yanvar ayının 2-sində mənim yaşadığım evə 2 BTR 18 əsgər gəlmişdi və ondan 2 saat öncə mənə xəbərdarlıq edildi ki, mən evimdən çıxım. Mən evimdən çıxdım və 40 gün ən müxtəlif yerlərdə ailəmlə bərabər gizlənməli oldum. Mən tək deyildim. Təbii ki, o zaman xalq hərəkatının önündə gedən, xalq hərəkatının fəallarının hamısı bu və ya digər şəkildə təqiblərə, təzyiqlərə məruz qaldı. Mən xatırlayıram ki, Azərbaycan Xalq Cəbhəsinin məsul üzvlərinin xeyli hissəsi də Rusiyanın ayrı-ayrı şəhərlərinə göndərildi. Orada bir 40 gün
saxlanıldıqdan 700-dən çox adam. Bəli, onlar xeyli müddət həmin yerlərdə saxlanıldıqdan sonra buraxıldı. Yəni məqsəd Azərbaycanda xalq hərəkatının, millətçilik hərəkatının daha doğrusu qarşısını almaq, insanların gözünü qorxutmaq və nəyin hesabına olursa olsun Azərbaycan xalqını bu yoldan döndərməkdir. Nə üçün? Bu suala bir cümlə cavab verə bilərəm. Ona görə ki, Azərbaycan doğrudan da həmin illərdə Sovet imperiyasının çökməsində çox müstəsna rol oynayırdı və əslində Sovet deməli respublikaları içərisində millətçilik hərəkatının səviyyəsinə və yüksəlişinə görə birinci yerdə öndə dururdu və əslində dominant rolunu oynayırdı və bu da əlbəttə ki, Sovet imperiyasının ideologları tərəfindən diqqətdən yayına bilməz. Ona görə də bizim xalqına qarşı, onun aparıcı insanlarına qarşı çox böyük repressiyalar baş verdi. Bilirsiniz də 6 ay əvvəl müstəqillik aktı qəbul edilməmişdən əvvəl referendum keçirmişdi Azərbaycanda. Bu referendum aktı ilə bağlı parlamentdə səsvermə olmuşdu. Cəmi 43 deputat bu referendumun əleyhinə səs vermişdi. Amma maraqlıdır ki, o 43 deputatın əksəriyyəti indi yəni təzyiqlərlə, təsirlərlə rastlaşırlar. Amma müstəqilliyin, o aktın, o referendum aktına səs verənlərin əksəriyyəti indi də yüksək vəzifələr tuturlar, yüksək mənsəb sahibləridir və ilaxıra. Necə qiymətləndirirsiniz hökumətin və xalqın münasibətlərini? Bax, belə müstəqilliyin əleyhinə olanlar və müstəqilliyi dəstəkləyənlərə. İcazə verin, mən sizinlə bu məsələdə tam razılaşmayım. Bunların içərisində bəli, elələri var ki, bu gün proseslərdən kənardadırlar və onlar sadəcə olaraq arzulayırlar və istəyirlər ki, onların həmin dövrdəki fəaliyyəti, fədakarlığı qiymətləndirilsin. Mən düşünürəm ki, bu bir normal bir istəkdir. Çünki hər bir insan öz əməyinin müqabilində onun cavabını öz dövlətindən gözləyə bilər. Bu mümkündür. Lakin bununla bərabər əlbəttə o 43 nəfərin içərisində olmayanlardan var ki, onlar da bugün Milli Məclisdə də var, ola bilsin başqa yerlərdə də var. Bu da istisna olunmur. Lakin gəlin biz belə məsələni qoyaq. Əgər doğrudan da biz qisasçılıq və ya kimsə o dövrdə bu imperiyanın dağılmasına, referendum keçirilməsinin lehinə səs veribsə, referendum keçirilməsinin lehinə səs veribsə, biz onları Azərbaycan xalqının əgər demək mümkünsə düşməni elan eləyək və yaxud onlara qarşı ciddi repressiya həyata keçəcək, bu da düzgün yanaşma deyil. Mən bunun əleyhinəyəm. Onlar təbii ki, tarixin formalaşdırmış olduğu və həmin dövrün övladları kimi hadisələrin gedişini düzgün başa düşmürdülər, düzgün analiz edə bilmirdilər və gələcəyə görə bilmirdilər. Və onlar xeyli dərəcədə, mən onu da etiraf edim ki, həmin dövrdə fəaliyyətdə olan və Azərbaycan rəhbəri kimi fəaliyyət göstərən Ayaz Mütəllibov və onun baxışlarına çox bağlı insanlar idilər. Və Ayaz Mütəllibov nə deyirdisə, bu insanlar da ona uyğun hərəkət edirlər. O 43 nəfər isə faktiki olaraq Ayaz Mütəllibovun siyasətini qəbul etməyən, Azərbaycanın müstəqilliyini istəyən insanlardılar. Və ona görə də o 43 nəfər digər o deputatlardan bu baxımdan fərqlənirlər. Mənə belə gəlir ki, istiqlal uğrunda, millət uğrunda, millətin gələcəyi uğrunda, xüsusi olaraq dövlət müstəqilliyi uğrunda mübarizə aparan insanlar tarixə düşürlər və onlar ona görə mübarizə, mənə belə gəlir ki, onlar məndən razılaşarlar. Ona görə mübarizə aparmırlar ki, onlar xüsusi olaraq fərqlənsinlər. Bu, onların talihidir. Məsələn, mən də mübarizənin tam ortasında olmuşam. Lakin tam səmimi şəkildə etiraf edirəm ki, mən bugünə qədər düşünmürəm ki, mən nə ilənsə fərqli şəkildə təltif olunmalıyam və ya nə dərəcədə kiminsə fərqlənməliyəm. Çünki kimsə məni məcbur etməyib ki, mən o mübarizəyə qoşulum. O 43 nəfəri də kimsə məcbur etməyib. Onlar öz daxili hisslərinin, düşüncələrinin təsiri ilə, talihlərinin deməli yazısı ilə bu müstəqillik yolundakı mübarizədə ilk addımlarını atdılar və mən sizə deyim ki, o zaman bu
doğrudan da çox ciddi və cəsarətli bir addım kimi qəbul olundu və məncə bu Azərbaycan tarixinə ciddi bir fakt kimi azadlıq uğrunda mübarizə aparılan xalqımızın çox ciddi bir mərhələsi kimi də daxil olubdur. Yeri gəlmişkən, siz dediniz ki, yəni münasibət fərqli deyil. Məsələn, Əbülfəz Elçibəy və onun ailəsinə olan münasibət. Elçibəyin oğlu bugün Azərbaycanı tərk edib, gedib Türkiyə hökumətində işləyir. Onun ailəsinə olan münasibət. Hacı Baba müəllim olan münasibət. Məsələn, komissiyanın sədri olub da onun pensiya hüququ belə təmin edilmir. Və yaxud digər deputatlar, o vaxtın deputatları var, heç hökumətin yəni rəsmi tədbirlərə belə dəvət edilmirlər. Həmin o müstəqillik aktı uğrunda həyatından, həbsxanalara atılmış, məsələn, Etibar Məmmədov deyil, elə deyək. Nemət Pənahlı indi həbsdədir, Arif Hacılı indi həbsdədir və digərləri, çoxsaylı belə nümunələr var. Bunu necə qiymətləndirirsiniz? Hökumətin rəsmi tədbirinə dəvət edilmək bəlkə ayıbdırmı? Məsələn, bundadır ki, bizim hər hansı birimiz bu və ya digər şəkildə Azərbaycanın tarixində çox mühüm və həlledici rol oynamışıqsa belə, lakin bu bizə əsas vermir ki, bizdə bizim hər zaman toxunulmazlığımız təmin olsun. Yəni, biz cəmiyyətdə qanunları qəbul etməyək, hər hansı bir cinayət əməlinə yol verək, ictimai təhlükəsizlik pozaq və deyək ki, vaxtilə biz Azərbaycanın islahı uğrunda mübarizə aparmışıq, ona görə biz həbs oluna bilmədik. Bu cür yanaşma düzgün deyil. Və ona görə siz həbs olunanların adını çəkdiniz. Mən bu baxımdan onu demək istəyirəm ki, hər bir kəs qanunlar qarşısında, qanunun qarşısında özünün məsuliyyətini başa düşməli və qanunları hörmət etməyi bacarmalıdır. Kimsə bu və ya digər şəkildə bu qanunları pozursa, o cinayət məsuliyyətinə cəlb olunmalıdır və təbii ki, cəzasını almalıdır. Əgər bir olmasa, onda bu cəmiyyət gəlib bir anarxist bir səviyyə qalxar və təbii ki, bu da heç də arzu olunan məsələ deyil. Qaldı ki, ayrı-ayrı adamların dövlət tədbirlərinə dəvət olunmaması, mən ayrı-ayrı tədbirlərdə ayrı-ayrı ictimai xadimlərin, hətta qeyri-hökumət təşkilatlarının, belə deyək, rəhbərlərinin, müxalifətdə olan insanların, hətta bəzilərinin o tədbirlərdə iştirakının şahidi olmuşam. Lakin məndə bu faktlar da var ki, vaxtilə ümum xarakter daşıyan, dövlət xarakteri daşıyan bayramlara həmin dediyiniz o müxalifətin təmsilçiləri dəvət olunsalar da, onlar o bayramlarda iştirak etməyiblər. Hətta mən onu xatırlayıram ki, onlar Milli Məclisin deputatı olanda belə o dəvəti alırdılar. Lakin o dəvətə uyğun olaraq oraya getmirdilər. Niyə? Ona görə deyirdilər ki, orada Allah rəhmət eləsin, Ulu Öndərimizin vaxtını mən xatırlayıram ki, biz onun legitimliyini qəbul eləmirik. Ona görə də biz onun tədbirlərində şəkillənmirik. Bu cür qeyri belə ciddi yanaşmalar əslində mən sizə deyim ki, o insanların özünün düşüncələrinin məhdudluğundan irəli gələn bir yanaşmadır. Çünki ümumdövlət tədbirində, söhbət dövlət tədbirindən gedirsə, burada artıq hər şeydən əvvəl vətəndaş mövqeyi ortalığa qoyulmalıdır və vətəndaş olaraq orada iştirak etmək zəruridir. Ona görə də sizin dediklərinizdə burada dövləti günahlandırmaq deyil, mən düşünürəm, mən tam səmimi və obyektiv şəkildə bu məsələyə yanaşaraq demək istəyirəm ki, mən xatırlayıram ki, onlar bu dəvəti alsalar da o dəvəti qəbul edib, o tədbirlərdə iştirak etməyiblər. Görürsü ki, ondan da sonra yəqin ki, ya bunlara dəvət etməyin mənası olduğunu bilərək daha onlara dəvət göndərmirlər. Bəlkə də yenə də o dəvət göndərilir, yenə də onlar gəlmirlər. Çünki bir daha tək edirəm, o dəvəti göndərən mən deyiləm və o dəvətin göndərilməsində mən iştirak etməm. Lakin mən gördüklərimi bir daha xatırlayıb demək istəyirəm ki, sizin dediklərinizdə mən biraz aydınlıq gətirdim, biraz konkretlik gətirdim, biraz onu istədim ki, siz də və dəyərli tamaşaçılar da bunu düzgün başa düşsünlər ki, əslində müxalifət bu proseslərdə özü-özünü təcrid edib. Amma həmin şəxslər, o 43 nəfər şəxsdən söhbət gedir, onların bir çoxu vaxtilə Ayaz Mütəllibovun vaxtında, Qarbaçovun vaxtında Heydər Əliyevə təzyiqlər olanda Moskvada, həmin adamlar Ayaz Mütəllibovun
tərəfdarları o hərəkata hücum edən zaman Heydər Əliyevi aeroportda, hava limanında qarşılayıb yola salan adamlar idi. Məsələn? Bir çoxu. O cümlədən məsələn Elçi bəyin tapşırığı da var idi o zaman. Elə hərəkatın bir çox üzvləri, bəlkə siz də oradaydınız o zaman Heydər Əliyevi yola salanlar arasında. Və həm də o dövrlərdə görünürdü ki, müxalifət gəlməyibdi bura. Hansı səbəbdən gəlməyibdi, bunu da cəmaət, xalq indi qiymətləndirir, ictimai fikir qiymətləndirir ki, düz ediblər və yaxud səhv ediblər. Yəni, bu gəlməməyə görə mühüm dövlət tədbirinə müxalifəti və digər hərəkat adamlarını çağırmamaq nə qədər realdır, nə qədər dövlət imicinə xeyirdir. Belə şey yoxdur. Yəni, belə şey yoxdur. Mən onu xatırlayıram ki, xalq hərəkatının, millətazadlıq hərəkatının dövründə çox ciddi bir qanat vardı ki, o Heydər Əliyevi əvvəldən axıra qədər müdafiə edirlər. Onlardan da biri mən idim. Bəli. Mən hər zaman Heydər Əliyev amilinə çox yüksək qiymət vermişəm və hətta 1992-ci ilin mart ayının 5-də indiki Milli Məclisin qarşısındakı miting zamanı o binanın mühasirəsində çox ciddi mühasirə alaraq fasiləsiz miting keçirilməsinin təşəbbüskarı kimi çıxış etmişəm və o mühasirəni mən, siz də xatırlayarsınız ki, təşkil etmişəm. Mən çünki yadıma gəlir sizin o qadınlarla bərabər biz orada olanda siz içəridə, deməli, Milli Məclisin içərisində bir müxbir olaraq oradaydınız. Mən sizi oradan xatırlayıram və sizin vasitənizlə xatırlayırsınızsa mən deməli, ora yer edilən qoşunun haqqında da məlumat verdim və bu məlumatı sizin və Mahal İsmailoğlu'nun vasitəsi çatdırandan sonra içəridə bu məsələ də qaldırıldı və mitinglərə qarşı bu təcridlərdə olmadı. Onda artıq mən bir mənalı olaraq Ayaz Mütəllibovun istifasını ona görə xüsusi olaraq üstündə dayanırdım ki, mən açıq etiraf edirəm. Bunu mart ayının 9-da da Demokratik Qüvvələr Birliyində Xalq Cəbhəsinin binasında keçən yığıncaqda da dedim. Mən Heydər Əliyevin Azərbaycan siyasi hakimiyyətə gəlməsindən maraqlı idim. Mən tək deyildim. Xalq hərəkatının içərisində mən tam məsuliyyətlə deyirəm. 10 minlərlə insanlar var idilər. Bəlkə də 100 minlərlə insan var idi ki, onlar Heydər Əliyevin hakimiyyətə gəlməsində, ölkəni məhz fəlakətdən qurtarmasında çox ciddi düşünürdülər və Heydər Əliyev amilinə çox böyük rəğbətlə yanaşırdılar. Ona görə də amma hər halda elçilik faktoru var. Gələm onun üstündə. Bunların içərisində Elçi bəy də var idi. Bunların içərisində Elçi bəy də vardı. Elçi bəy hələ mənim yadıma gəlir, mənim müəllimim olarkən universitetdə 70-ci ildə, artıq mən 70-ci ildə 4-cü kursdaydım. Əlfəz Elçi bəylə də dostluq edirdi o zaman. O, hətta 70-ci ildə Heydər Əliyev 70-71-ci ildə mən xatırlayıram ki, Heydər Əliyevə çox yüksək qiymət verirdi və deyirdi ki, biz Heydər Əliyevin Azərbaycan xalqı içərisində daha böyük sevgi ilə və rəğbətlə deməli istənilməsinə, ona daha böyük rəğbət və məhəbbətin bəslənməsinə kömək eləməliyik. Və xatırlayıram ki, xalq hərəkatı dövründə də Heydər Əliyev və Elçi bəyin münasibəti çox yüksəkdir. Və onun evində 3 şəkildən biri Heydər Əliyevin portreti idi. Yeri gəlmişdən deyim ki, artıq bu yaxınlarda Milli Məclisdə eks-prezidentlər haqqında qanun qəbul olunacaqdır. Yəqin ki, orada düşünürəm ki, eks-prezident haqqında qanun qəbul olunanda onda Əlfəz Elçi bəyin də bu tədqiq ediləndən sonra ailəsi ilə bağlı o dediyiniz problem ortadan çıxacaqdır. Yəni, Heydər Əliyev amilinə mən çox təəssüf edirəm ki, xalq hərəkatı dövründə yaşamış olan insanlar ya qısqanclıqdanmı, ya hansı hisslərin təsirindən deyəmərəm, kifayət qədər obyektiv yanaşmırlar, bu da məndə təəssüf doğurur. Ancaq unutmaq olmaz ki, Heydər Əliyev millətazadlıq hərəkatında çox ciddi rol oynayıb və eyni zamanda millətazadlıq hərəkatında nəticəsində Azərbaycanın əldə etmiş olduğu dövlət müstəqilliyinin qorunub saxlanmasında və bugün Azərbaycan dövlətinin, müasir Azərbaycan dövlətinin qurulmasında şəriksiz və müstəsna rol oynayır və biz bunu unutmalı deyilik. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Ana Vətən Partiyasının sədri Fəzail Ağamalı idi. Sağ olun.